Qadınla kişinin fərqi nədir? Bax, biz qadınları irəli çəkmək istəyirik, rəhbər vəzifələrdə təmsilçiliyini. Qadın birinci özünə inanmalıdır ki, mən bu vəzifənin öhdəsindən gələ biləcəyəmmi? Evdəki o üzərimə düşən məsuliyyəti yerinə yetirmək şərti ilə. Qadın mütləq ailə qurmalıdır. Qadın bilirsiniz dünyaya gəlib, dünyaya uşaq gətirmək üçün, onu cəmiyyətə təqdim eləmək üçün. Bu qadının missiyasıdır. Bu kişilərə şamil olunmur. Ona görə qadın bunu dərk eləməlidir. Mən dünyaya uşaq gətirməliyəm, ailədə qadın rolumu yerinə yetirməliyəm və mən alim olmaq istəyirəm. Mən hansısa rəhbər vəzifəli şəxs olmaq istəyirəm və o gücü mən özümdə hiss eləyirəmmi? Mən qadınlarla danışanda həmişə deyirəm ki, bir məsul vəzifəyə gedəndə heç vaxt qadınlığınızı unutmayın. Biz qadın olaraq o missiyanı yerinə yetirməliyik, o uşağı tərbiyə eləməliyik. Amma uşağın tərbiyəsində təkcə qadının rolu deyil ki. Ailəni idarə eləyən, yola verən qadındır. Deyir, ocağı tikən də qadındır, yıxan da qadın, söndürən də qadındır. Yəni, qadın o bioloji missiyasını unutmamalıdır.